Qazanılan zəfərin 3-cü il dönümü Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsində də qeyd edilib. Tədbirdə çıxış edənlər ötən əsrin 80-ci illərində Qarabağda baş qaldıran erməni separatizmindən söz açıblar. Bunun 90-cı illərin əvvəllərində torpaqlarımızın 20%-in işğalı və 1 milyondan çox Azərbaycanlının doğma yurtlarından didərgin salınması ilə nəticələndiyini diqqətə çatdırıblar. 30 ilə yaxın davam edən işğal dövrünün 3 il bundan öncə tarixə qələbə ilə yekunlaşdığını qürurla vurğulayıblar. Zəfərə aparan yolda ölkə prezidenti İlham Əliyevin illərdir hədəflənmiş siyasətindən danışılıb. 44 gün davam edən müharibənin yekunu olaraq Qarabağda Azərbaycanın suverenliyinin bərpa edildiyi diqqətə çatdırılıb. Azərbaycan xalqının öz lideri ilə həmrəliyinin qələbəni şərtləndirildiyi önə çəkilib. Bugün dünya Azərbaycanlıları karşıdan gelen 8 Noyabr bayramını, Zəfər bayramını qeyd edir və Gəncə bölməsi də akademiyanın Zəfər bayramını bugün qeyd edirlər. Bugün qeyd olunan bayram, mən deyərdim ki, Azərbaycanlıların ən əziz 200 il ərzində əldə etdiyi ən mübarək bir bayramdır.